Salam, axşamınız xeyir. Hadisənin bugün olan buraxılışına baxırsınız. Studiyada İlham Məmməzadədir. Masallıda qətl hadisəsi baş verib. Hadisə rayonun Köhnə Alvadı kəndində qeydə alınıb. Kənd sakini 35 yaşlı Rafael Qasımov şəxsi münasibətlər zəminində kiçik qardaşı 31 yaşlı Ramil Qasımovun qarın boşluğundan bıçaqla vurub. Ramil Qasımov xəstəxanaya aparılarkən qan itirmə nəticəsində yolda keçilib. Meyidi daxili və xarici müayinə olunmaq üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Masallı rayon şöbəsinə aparılıb. Hadisəni törədən Rafael Qasımov saxlanılaraq istintaq orqanlarına təhvil verilib. Faktla bağlı artıq araşdırmalara başlanılıb. Qazaxda ana ölümü baş verib, ikinci övladını dünyaya gətirən 28 yaşlı Təranə Əskərova doğuşdan sonra vəfat edib. Həkim Bünyamin Abbasəliyev 28 yaşlı ananı əməliyyat etdikdən sonra onun bədənində müxtəlif səpkilər yaranıb. Vəziyyəti ağırlaşan gəncana paytaxt xəstəxanalarından birinə göndərilib, ancaq qadının həyatını xilas etmək mümkün olmayıb. Mənim qardaşım qızını keysəriyyə əməliyyatı ilə uşağı xilas ediblər. Və bu əməliyyat nəticəsində xəstə qıza mikrob salıblar. Bu mikrobun da Qazaxda uzun müalicəsindən heç bir keyfiyyət alınmadığına görə biz bunu Bakı şəhərinə apardıq. Əməliyyatın 5-ci günündə xəstədə bədənində səpkilər əmələ gəldi, temperaturu yüksəldi. Xəstə üçün Bakı şəhərindən konsultat dəvət olundu, təkrari müayinə olundu xəstə. Təcili olaraq Bakı şəhəri bir saylı kliniki tibbi mərkəzinə aparıldı. Toylarda mahnı sifarişi qanla bitir. Bu dəfə Bakıda toya gələnlər bıçaqlanıb. Hadisə paytaxtın Xətai rayonu ərazisində yerləşən Təbrik Şadlıq Sarayında baş verib. Mübahisə edən qohumlar Şadlıq Sarayının foyesinə çıxaraq dava etməyə başlayıblar. Bu zaman 48 yaşlı İlqar Tağıyev Döş nahiyəsindən, Musa Xidafirov isə Sarğı nahiyəsindən bıçaq xəsarətləri yetirilib. Yaralılar 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıblar. İki qohumunu bıçaqlayan şəxsin tutulması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Faktla bağlı araşdırma aparılır. Sürət həddini aşma avtomobili içkili halda idarə etmə, havanın yağmurlu olması kimi səbəblərdən ölkə ərazisində bir neçə yol qəzası qeydə alınıb. Hadisələr zamanı ölən və xəsarət alanlar var. Bakının Suraxanı rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Toyota markalı minik avtomobili Hövsan qəsəbəsindən şəhər istiqamətində yüksək sürətlə hərəkət olan zaman qəfil idarə etməni itirib və maşın yol kənarını aşıb. Nəticədə avtomobildə olan 8 nəfərdən biri elə hadisə yerindəcə dünyasını dəyişib. Digər yaralılar 48 yaşlı Eyvaz Osmanov, 37 yaşlı Mehdi Əli Hüseynov, 38 yaşlı Dadaş Ağayev, 44 yaşlı Mehman Məhərrəmov, 55 yaşlı Elşən Dəmirov, 26 yaşlı Bəxtiyar Qəribov və 25 yaşlı Zahid Zeynalovun vəziyyəti ağır olduğu üçün dərhal əməliyyata götürülüblər. Həkimlərin səyinə baxmayaraq yaralı Eyvaz Osmanov dünyasını dəyişib, digər yaralıların vəziyyəti isə ağır olaraq qalır. Nərimanov rayonunda baş verən qəzada ölümə səbəb olub. Ziya Bünyada prospekti ilə Koroğlu metrosu istiqamətində hərəkətdə olan Mercedesin sürücüsü havanın yağışlı olması səbəbindən idarə etməni itirib. Sürət yüksək olduğundan sürücü yaxşı yolda avtomobili saxlaya bilməyib. Nəticədə avtomobil yanacaq doldurma məntəqəsinin hasarına çırpılıb. Qəza zamanı sürücü hadisə yerində dünyasını dəyişib. Sərnişini Şahiq Abbasov isə xəstəxanaya çatdırılıb. Həkimlər onun vəziyyətinin ağır olduğunu bildiriblər. Bərdə rayonunun Həsənqaya kəndi ərazisində Niva markalı minik maşını dəmir yol keçidinin yaxınlığındakı Şor su kanalına düşüb. Hadisə şahidlərinin bildirdiyinə görə avtomobildə 4 nəfər olub. Onlardan ikisi Bərdə rayonu Qara Gücü kənd sakini Hafiz Abdullayev və Yevlaq sakini Emil İsmailov ağır bədən xəsarətləri alıblar. Onlar Bərdə mərkəz rayon xəstəxanasına yerləşdirdiklər və vəziyyətlərinin orta ağır olduğu deyilir. Yaralılardan birinin ayağının sındığı bildirilir. Şahidlərin məlumatına görə qəzaya düşən şəxslər yaxınlıqdakı kafedən içkili çıxıblar. Bakı-Şamaxı Yevlaq avtomobil yolunun 243-cü kilometrliyində Ağdaş rayon ərazisində mişar daşı ilə dolu olan Qamaz markalı yük maşını avtomagistraldan çıxaraq aşıb. Mingəçevir sakini Feruz Qəmbərovun idarə etdiyi avtomobilin aşması nəticəsində yük yerindəki mişar daşları yola dağılıb. Hadisə zamanı sürücü ağır yaralanıb. Ağdaş mərkəz rayon xəstəxanasına yerləşdirilən Feruz Qəmbərov ambulator müayinədən sonra evə buraxılıb. Məlumata görə qəzaya yağışlı havada minik avtomobilinin qəflətən yük maşının qarşısına çıxması səbəb olub. Nəticədə Qamazın sürücüsü idarə etməni itirib. Gədəbəyin Böyük Qaramurad kənd ərazisində isə Niva ilə Mercedes markalı avtomobilin toqquşması nəticəsində Mercedesin sürücüsü 63 yaşlı
İsa Quliyev yaralanıb. O müxtəlif bədən xəsarətləri ilə Şəmkir Mərkəz rayon xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Xəstəxanadan verilən məlumata görə yaralının vəziyyəti də stabildir. Qəzaya ilkin səbəb kimi hava şəraitinin yağmurlu olması və sürücülərdən birinin ehtiyatsızlığı göstərilir. 5 oktyabr tarixində Şəmkir Mərkəz xəstəxanasına Quliyev İsa Mahmudoğlu 1952-ci il təvəllüdlü solbut sümüyünün yuxarı üçdə birinin sınır diaqnozuna daxil olmuşdur. Söyləməsinə görə avtoqəza nəticəsində xəsarət alıb, xəstənin vəziyyəti hal-hazırda orta ağırdır. Sabunçu rayonunda baş verən qəza da xəsarətlə nəticələnib. Toydan qayıdan İsmail Nəsibov idarə etdiyi Tofaş markalı avtomobili ilə şiforun qırmızı işığında dayanan zaman Şaqman markalı yük maşını nəqliyyat vasitəsini arxadan vurub. Nəticədə avtomobildə olan iki sərnişin xəsarət alıb. Qəzadan sonra Şaqmanın sürücüsü hadisə yerindən qaçıb. Gəldi, vurdu, qaçdı, getdi. İki nəfər xəsarət aldı. Şeyə getdilər. Gəldi, skorop olmuş apardı xəstəxanaya. Bölümdəki oğlan taksi ilə dalının düşdü, tuta bilmədi, qaçdı, getdi. Baş verən faktlarla əlaqədar araşdırmalar aparılır. Göygöl rayonunda yolu keçmək istəyən piyadanı maşın vurub, Hadisə rayonun Hacıməli kənd ərazisindən keçən magistral yolda qeyd alınıb. Kənd sakini 33 yaşlı Elçin Məmmədov yolu keçmək istəyərkən Toyota Prado markalı avtomobillə vurulub, hadisəni törədən sürücü dərhal yaralını Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına çatdırıb, piyadaya ilkin tibbi yardım göstərilib, vəziyyəti orta ağırdır, faktla bağlı araşdırma aparılır. Xəstənin ilkin müayinə zamanı təpə nahiyəsində çox sayılı əzilmiş, didilmiş, kəsilmiş yaralar, baldır sümüklərinin açıq sınığı. Yaralar birincili cərrahi işlənilmiş, sonraki müayinə və müalicə üçün şöbəyə yerləşdirilmişdir. Masallıda evə baskın edən maskalı şəxslər təkcə uğurluqla kifayətlənməyib. Lələlərinə düşən qənimətin azlığından hiddətlənən quldurlar 80 yaşlı insanlara əl qaldırmaqdan belə çəkinməyiblər. Bakıda isə müxtəlif vaxtlarda sakinlərə məxsus evlərdən uğurluq edənlər yaxalanıb. Daha bir paytaxt sakininin isə artıq 5-ci dəfədir ki, mağazası qarət edilib. Gecə saatlarında maskalı şəxslər Masallı rayonunda evə baskın ediblər. Hadisə rayonun Binəxocavar kəndində qeyd alınıb. Kənd sakinləri 80 yaşlı Yasər və Rübabi Məmmədovların yaşadıqları evə daxil olan 3 maskalı şəxs ev sahiblərinin əl qolunu bağlayaraq evdəki pulu və qızılı tələb ediblər. Yasər Məmmədovun sözlərinə görə maskalı şəxslər yaşına və xəstəliyinə baxmadan onu amansız şəkildə döyüblər. Evi ələhvələ edən oğrular heç nə tapmayanda qoca qadının üzərindəki zinət əşyalarını ələ atıblar. Sefimi açdı, qırmaq istəyirdi, dedim qırma, aç ilə, sırqalarımı çıxartdı. Dedim, könüllü verirəm, anamın sütü kimi halal olsun. Haramı olsun. Ancaq onu öldürmə. Ondan sonra mənə buradan bir dənə vurdu, boynuma, boğazıma, bura qulağımın dibinə belə vurdu, indi də damarlarım ağrıyır. Bakı Şəhər Baş Polis İdarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində isə Sabunçu, Suraxana və Xətai rayonlarında yaşayış evlərindən oğurluq etməkdə şübhəli bilinən şəxslər yaxalanıb. Onlar Ağcabədi rayon sakini, əvvəllər məhkum olunan 32 yaşlı Elməddi Mirzayı, 23 yaşlı Ağdam sakini Hümbət Mirzəyev, Bakı sakini 25 yaşlı Elmin Həsənovdur. Müəyyən olunub ki, saxlanılar avqustun 16-sında axşam saatlarında Sabunçu rayonu Bakıxano qəsəbəsində Natella Ağa Mirzəyevanın evindən pəncərənin dəmir barmaqlığını sındırmaqla 400 manat, notebook, planşet və 2 ədəd qol saatı, eyni üsulla sentyabrın 15-də gecə saatlarında Xətai rayonunda Davud Həmidovun evindən 500 ABŞ dolları, 1250 Türk lirəsi qızıl zinət əşyaları, sentyabrın 19-da Bülbülə qəsəbəsində Gövhər Əliyevanın evindən açıq pəncərədən keçməklə notebook və qızıl zinət əşyaları talayıblar. Dəstə üzvləri sentyabrın 19-da gündüz saatlarında Bülbülə qəsəbəsində Nadir Bağırovun evindən açıq pəncərədən keçməklə də oğurluğa cəhd ediblər. Artıq bütün faktlarla bağlı cinayət işi açılıb, istintaq tədbirləri davam etdirilir. Bəzi hallarda ani diqqətsizlik sonradan ağır nəticələrə gətirib çıxarır. Uzun illər əziyyətlə tikilən ev bir gecənin içində külə dönür. Cəllabat və Lənkəranda oxşar hadisə baş verir. Gəncədə isə yataqxana binası ikinci dəfə yanıb. Cəllabat rayonunun Uzuntəpə kəndində yanğın qeydə alınıb. Valey Sadıqova məxsus bir mərtəbəli fərdi yaşayış evindəki otaqlardan birində anidən yanğınla müşahidə olunan güclü partlayış olub. Yanğın zamanı evdə yol tikintisində çalışan 10 nəfərə yaxın fəhlə istirahət edirmiş.
Hadisə baş verdikdən sonra onlar evdən bayıra çıxmağı bacarsalar da fəhlələrdən 4-ü müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Cəlilabad Mərkəzi Rayon Xəstəxanasına çatdırılıblar. Hadisə yerinə 3 yanğın söndürən maşın və xeyli sayda canlı qüvvə cəlb olunub. 3 otaq və 2 eyvandan ibarət evin müəyyən hissəsi qismən yanğından mühafizə olunsa da, qalan hissəsi içindəki əşyalarla birlikdə yanaraq yararsız hala düşüb. İlkin ehtimala görə yanğına elektriklə çalışan əşyalardan birində baş verən nasazlıq səbəb olub. Lənkəranın Tütəpeşdə kəndində də yaşayış evi yanıb, kənd sakini 31 yaşlı Rafiq Şiriyevə məxsus evdə naməlum səbəbdən yanğın baş verib. Dərhal hadisə yerinə Lənkəran yanğından mühafizə hissəsinin 4 yanğın söndürən avtomaşın və xeyli sayda canlı qüvvə cəlb olunub. Ümumi sahəsi 225 kvadrat metr olan 2 mərtəbəli 8 otaqlı ev tamamilə əşyaları ilə birlikdə yanaraq külə dönüb. Yaxınlıqdakı 6 ton ot bağlaması və digər tikililər yanğından mühafizə olunub. Gəncə şəhərində isə yataqxanada yanğın hadisəsi baş verib. Hadisə Gəncə Şəmkir şosesinin 100 metrliyində Peşə liseyinin yataqxanasında qeydə alınıb. 5 mərtəbəli binanın 5-ci mərtəbəsində dəhliz 12 kvadrat metr sahədə yanıb. Yağın söndürənlərin müdaxiləsi nəticəsində alov söndürülüb. Yataqxanada müvəqqəti məskunlaşan məcburi köçkünlər bir neçə aydır ki, köçürüldüyündən hazırda binada heç kim yaşamır. Yanğının baş vermə səbəbləri araşdırılır. Xatırladaq ki, bir müddət əvvəl bu yataqxananın dam örtüyü yanaraq yararsız hala düşmüşdü. Faktlarla bağlı araşdırma aparılır. Gəncə sakini yanı xəsarətləri alıb, 47 yaşlı Gültəkin Mustafayeva yaşadığı evdə təbii qazdan ehtiyatsız istifadə edərkən partlayışa səbəb olub. Nəticədə qadın yuxarı ətrafın yanı xəsarətləri ilə Gəncə Şəhər Təcili Tibbi Yardım Xəstəxanasına çatdırılıb. Xəstəxanadan verilən məlumata görə yaralıya ilkin tibbi yardım göstərilib. Hazırda onun vəziyyəti orta ağırdır. Respublikanın daxili işlər orqanları tərəfindən gün ərzində 73 cinayət faktı qeydə alınıb, onların da 16-sı isti izlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 9 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Ölkənin avtomobil yollarında 8 yol nəqliyyat hadisəsi baş verib ki, nəticədə 4 nəfər ölüb, 18 nəfər yaralanıb. Narkotiklərlə bağlı 6 fakt müəyyən edilib, cinayət öyrətdiklərinə görə 15 nəfər həbs olunub. Hadisədə bugünlük bu qədər. Sabah yenidən günün ən son kriminal xəbərləri və baş verən hadisələrlə qarşınızda olacaq. Gecəniz xeyrə qalsın.